Sen bizimsen, bizimsen, durdukça bedende can. Yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan. Üzeyir Hacıbəyli bir məqaləsində yazır ki, padişahlı məmləkətlərdə parlamenti padişah açar, amma Azərbaycan Cumhuriyyətinin parlamentini bir vətən övladı açdı. Başqa bir vətən övladı da Azərbaycan mühacirət tarixinə dair materialları topluyor. Əsasən Türkiyədən, eləcə də dünyanın hər yerindəki ərazilərdən əldə etdiyi bu qiymətli materiallar onun ömrünə yol yoldaşıdır. Əlimdə tutduğum bu nişan 1918-ci ilin bu günü Cümhuriyyəti elan eləyənlərin yaxasına sancılıydı. Dilqəm Əhmədin arxivinə qonağıq. O nişan ki, Cümhuriyyət Parlamenti açıldığı vaxt bir xatirə nişanı kimi bütün millət vəkillərinə hədiyyə olunub. Bürüncdən hazırlanan bu medal, eləcə də digər nadir nüsxələr Cümhuriyyətin qurucusu Məhəmməd Əmin Rəsulzadə və onun silah yoldaşlarına aid arxiv materialları burada gənc tədqiqatçı Dilqəm Əhmədin evində qorunub saxlanır. 1919-cu ildə çəkilən bir fotoşəkildə Məhəmməd Əmin Rəsulzadə ot mərkəzdə əyləşibdir. Eləcə də Azərbaycan qəzetinin rəsmi redaksiya heyətidir. Eləcə də Rəsulzadənin Osmanlı dövlətinə getmişdir. O da Azərbaycanı tanıtmaq, eləcə də Osmanlıda yerləşən digər diplomatik korpuslarda Azərbaycanı tanıdılması üçün fəaliyyət göstərdi və Osmanlı nümayəndə heyətindən birlikdə Rəsulzadənin bir böyük bir fotoşəkli var. O da çox qiymətlidir, onu ilk dəfə yer üzündə bir dənə dəsrində. Dilqəm Əhməd deyir ki, hər dəyərli materialın ölkəyə gətirilməsi üçün lazım olan maddi vəsaiti həm vətənlərimiz təmin edir. Bunun üçün o, ya sosial platformalarda kampaniyalar təşkil edir, ya da dostlarının çağırışlarından faydalanır. Cümhuriyyət işğal olunandan sonra liderlərimiz mühacirətə gedərkən bir çox qiymətli materialları üzərindən aparıblar. Məsələn, parlamentin bayrağı idi. Onu həmkarımız Əfqan Vəliyev tərəfindən 2018-ci ildə ölkəmizə gətirildi. Hazırda dövlət bayrağı meydanın muzeyində sərgilənməkdədir. Bizdə də geri gətirmək qismət oldu. Düzdür, o tam şəkildə iddia etmək ki, məsələn, onu o vaxt rəssam Şeyvaşizi çəkib, amma 99% ehtimal odur ki, çünki bu Rəsulzadənin arxivindən çıxıbdır. Gənc araşdırmaçı bütün bu xidmətlərinə görə Cümhuriyyətin 100 illiyi münasibəti ilə medala da layiq görülüb. İndi onun ən böyük arzusu Şuşada Cümhuriyyət Muzeyinin açılması və gözü kimi qoruduğu materialları oraya əmanət etməkdir. Nigar Polad, Yusif Kərimli, Xəzər Xəbər.